Mən başqa ona... sual verdim, ay Meyir Baxan. Deyirəm ki, sual? Bunların sənətinə nə tər baxsan, necə baxsan? Mən baxıram. Deyirəm... Hamı necə yaxşı baxır, mən ondan 5 qat baxıram. Nə bay, deyirsən? Bay, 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 bay. Günahlarım yığıldı, çıxdı qabağıma. Bu nədir o? So, başa düşdüm, başa Fəli, düşdüm. Qurban. Sən deyirsən, biz onunla isib qırmızı... Sakin söz verir, danışırsan. Fadeşkirləm də. Görsən əsəbləşmişəm, qola verir. Şirin söz demə. Fadeşkirləm. Dəhşət adamlardır, özür dilərim. Sonra da gedib qıraqda deyirlər ki, fəlakət bizə zapret qoydu, fəlakət bizi efirlərdən yığışdırdı. Olmur axı, qurban olun, mən də insanam. Buyur, mənə də ana doğub da, qurban olun. Bə, bizi kim doğub? Mən nə bilim, mən hardan bilim, neyin baxar. Mən soruşmuşam, sizi kim doğub. Soruşmuşam, mənim nəyimə lazımdır. Yaxşı, verilişən təzə başlayalım. Sən sakit adam oxşuyursan. Əsəblərin belə çox sakitdir, yoxsa yığırsan, yığırsan, birdən partlayırsan, qurban olun. Yox, partlamaq söhbəti yoxdur. Hə, bir sakitçilikdir. Hə, bizdə sakitçilikdir, hələ qulaq asıram mən.